deşir ürəyi. Dəlib deşir ürəyi, dərd ürəkdə qalanda. Dərdləşmək gözəl şeydir, dərdini duyan olan. Ürəyindən keçəni gözlərindən oxuyan, sənə ömrünü verib vaxtını qıyan olan. Qayğılar sığal çəkə, könül adlı sazına. Naz satasan, dünya dözə nazına. İnsan qibləyə dönə, durasan namazına. Sirrinə yaxın sirdaş, qəlbinə həyan olan. Səslər içində səsin, adlar içində adın. Əzizinə dönəsən həm doğmanın, həm yadın. İçində boğulmaya arzun, eşqin, muradın. Hökmünü, qüdrətini ellərə yayan ola. Hökmü sənə yar ola dəqiqənin, saatın. Nuruna bələnəsən bu nurlu kainatın. O qədər şirinləşə ömrün, günün, həyatın. Nə sən doymaq biləsən, nə səndən doyan ola, nə səndən doyan ola. Vaxtımızı, məqamımızı o ana, o dəmə, o saza, o musiqiyə köklədik ki, nə siz doya biləsiz, nə sizdən, nə bizdən doyan ola. Axşamlarınız xeyr ola. İstəkli saz, söz sevərlər. Deyirlər ki, əsl insan heç zaman xoşbəxtliyi axtarmaz. Xoşbəxtlik o zamandır ki, içində yaşadığın dünya ilə iç dünyan üst-üstə düşə. Könül körpümüzdə bu anları, bu dəqiqələri o kökə köklədik ki, içində yaşadığımız dünya ilə içimizdəki dünya eyni kökə düşsün. Beləliklə, musiqi axarı ilə könül körpümüzdə dəyərli saz söz sevərlərlə növbəti 18-ci görüşə gəldik. Axşamlarınız bir daha sazlı sözlü musiqilərə açılsın. Buyursun bizim dəyərli xanəndəmiz, sazəndəmiz, səsi bütün dünyanı gəzib dolaşan Xəlil Qaraçıb. Alqışlayaq.
Davam eləyirik, ancaq bir aşığımızı dəvət eləmək istəyirəm ki, sən nə qədər səhnəmizdəsən, səndən bir ki, aşıq mahnıları da ala. Sahil Laçınlı, buyurun görək.
Bakıdan ayrıla Ramin qardaşım gənc olsa da klassik havaları çox gözəl bilir. Elə də burada dinləyicilər hər kəs saz söz xiridarıdır. Saz söz sənətkar. Nə əksiyimiz, qüsurumuz olsa bağışlayın.
ki, o məclisi davam elətdirməyə Ramin Qarayev. Saz kökdədir mi? Biz həmişə sayılıb seçilən, sənəti olan, saza sayğı ilə, dəyərlə, urvat ilə yanaşan bütün aşqlarımızı, sazəndələrimizi dəvət edirik. Və bu konsertimizdə də o cümlədən elə açılışdan belə gördünüz ki, yəni əgər Xəlil Qaraçöplə başladıqsa, deməli bu axarla, bu gözəl ifalarla davam edəcək. Beləliklə məqamıdır, təşəkkür edək hara bu sarayı, bu məkanı bizə ayıran Şahənşah Şadlıq Sarayının rəhbərliyinə və personalına bir alqışlarımızı göndərək. Ata yurdumuz kimi, ata ocağımız kimi hər zaman ərklə bu qafları açırıq, sazımızı dilləndiririk, məclislərimizi araya ərsəyə gətiririk. Beləliklə, Məmməd İlqar dilindən deyirəm ki, sovqatımı qəbul edin, sovqatlı paylı kişilər, adınıza layiq ola kaşbıqaralı kişilər, hər niskili bilərsiniz, hər müşkülü bölərsiniz, siz ayrı kişilərsiniz, var olun ayrı kişilər. Əkin, biçin aylarında, ip attırmaz öylərində, oğul uşaq toylarında, kefqası ayrı kişilər, var olun, sağ olun ayrı kişilər, var olun, sovqatınızı qəbul edin, ayrı kişilər. Ramin Qarayev buyurun. Çox sağ olun Çiçək xanım, təşəkkür edirik belə bir sazlı, sözlü məclis təşkil elədiyiniz üçün və saz sevərləri dəvət elədiyiniz üçün eşq olsun. Arzu eləyək beləncə günlərimiz, beləncə sazlı, sözlü məclislərimiz çox olsun inşallah. Arzularım, diləklərim sana yüzdü, sana min. Yanaqların əm görməsin sənin kimi sən əmin. Yolçu mən olum, yol mən olum, keçdündən sinəmin. Uzaqlığın məndən ötürü hicran deyil, bəs nədir? Baxışınla baxışını oxşa incə, sevincə, göz dəyməsin gözlərində, güllər açan sevincə. Belə vurğun baxmağını günah sayma bu gəncə, günə baxan ağ günəşə heyran deyil, bəs nədir? Gözəlliyin gözlərimin qarasıdır, ağıdır, ürəyimdə məzunluğun zilə qalxan çağıdır. Ey, ləfələr var, sahilləri döyür, didir, dağıdır. Varlığında baş qaldıran tufan deyil, bəs nədir? Əvəzində hər kim olsa yaşamaqdan bezərdim, köz-köz olub duyğularım, köz-köz olub közərdi. Daş olsaydı, ömür boyu həsrətinə dözərdi. Ərməz mi bu Zəlimxan? İnsan deyil, bəs nədir? İnsan deyil, bəs nədir?
Saçlar
Aşıq Ramin, sizə təşəkkür edirik. Borçalı avazını, borçalı nəfəsini məclisimizə yetirdiyinizə görə. Bir əsinti də borçalımızdan gəldi məclisimizə. Var olun, təşəkkür edirik. Deyir ki, dostun ziyarətinə, dostun görüşünə əli boş getmək, dəyirmana dənsiz getmək kimi bir şeydir. Biz dostların görüşünə heç zaman əli boş gəlmirik. Hər zaman sazımızla, sözümüzlə, gözəl musiqilərimizlə sizlərin görüşünə, ziyarətinə gəlirik. O dəm bir gözəl havacatla bizim işğal altında olan torpaqlarımıza da bir salam yetirək. Bir Laçınlı aşığımız bu məclisdədir. Birinci dəfədir iştirak edir. Biz də onu kənardan həmişə internet üzrə izləmişik. İzləyənlərdən biri də mənəm. Və səsi, avazı xoşuma gəldiyinə görə bugünkü proqrama dəvət etmişəm. Əminəm ki, onun oxuları sizin rəyinizcə olacaq. Famil Laçınlı buyurur. Gəlin görək, bəli, bu alqışlara onun sazı cavab verə bilir.
Bu nə ney səsidir, nə kaman səsi? Hicranın harayı haydı dağlar. Bir soyqürəkdə, bir yad qapıda bu gün sevgilimin toyudu dağlar. Şəkillər gözə dərd olub. Əhdimiz, eşqimiz bizə dərd olub. Köhnə xatirələr təzə dərd olub. Arzum ürəyimdə uyudu dağlar. Şərkəm, ay sarı bülbül. Soldu çəmən, soldu çiçək, soldu gül. Torpaq da, günəş də soydu dağlar. Torpaq da, günəş də soydu dağlar. Ustada rəhmət, sizlərə can sağ. Bir sürpriz aşığımız var, Vaqif müəllim. Cəmi cümlətən 9 yaşı var. Ancaq ürəyi bəlkə də bir dünya boydadır. Ürəyini saza verib, sazını ürəyində yaşadan, ürəyinin üstündə yaşadan bir balaca aşığımız gəlib, Qazaxdan gəlib, İncə dərəsindən.
Adı da Elgündür. Və istəyirəm ki, bax belə aşıqlarımız yetişsin. Bəri gəl, bəri gəl, bəri gəl. Ay maşallah, ay maşallah. Bir alqışlayaq mı balanı? Maşallah. Maşallah. Yox, hələ sizi yanınıza göndərmirəm. Qoy bir burdan otursun görüm. Bir oradan otur görüm ay Elgün, otur görüm. Elgün İskəndərov, bax burdan otur. Ay sağ ol. Sazı nətər tuturlar aşıqlar? Yox, belə da çalmayan da sazı nətər tuturlar? Tutaq ki çalmırıq da dinləyirik. Belə. Elgün, ustadın kimdir? Elxan müəllim. Elxan müəllim kimdir? Familiyası nədir Elxan müəllim? Elxan Cəlilov.
Elxan Cəllov. Mən arzu edirəm hər birinizin nəvəniz Ələsgər müəllim Kamil də böyüsün. Bax belə saz çalsın. Görürsünüzmü? Sazı özündən böyükdür, ancaq saza ürəyini necə qoyur. Elgün üçün, Elgün üçün birinci Vaqif müəllim Elgün üçün birinci dəfədir ki, belə konsertə çıxır və mənim özüm üçün də maraqlı oldu ki, belə uşaqları bu səhnələrdə alışdırmaq lazımdır və sazın məsuliyyətini də dərk etmək lazımdır ki, görsün ki, səhnə nədir, tamaşaçı nədir, sazı sevmək nədir. Deyirəm, mən də burdan oturum Elgün. Bir-iki sual verim sənə. Elgün, neçə hava bilirsən? 35. Maşallah. Ay Elgün, ən yaxşı çaldığın havalar hansıdır? Tübeyti, Aran gözəlləməsi, Şəqay Cərayı, Ruhani, Orta Sarti, Naxçıvani. Əl çalmağa dəyərimizi alın. Abalan, neçə aşıq havamız var bilirsən? 72. Maşallah. Ruhani çala bilirsən Elgün? Bəli. Alınar Ruhani çalsağın ne? Bəli. Elgün bir şeir deysək nə təri? Mən bəli. Alqışlayaq bu balanı. Maşallah. Bala, Elgün, həyəcanını deyirsən? Xeyr. Bala, qorxmursan belə səhnələrdə. Cəmat mikrofon kameranı görəndə ayağı tir-tirəsin. Sən qorxmursan? Xeyr. Qorxmuram. Alqışlayaq bu balanı və sazına da özünə də baş endiririk və bir dənə ruhani havamız gəlsin, onda qonaqlarımızın sifarişinə. Məclisimiz saz axarından davam edir.
bizim məclislərdə bütün bölgələrin sazını, sözünü təmsil edən aşıqlarımız olur. Və hər zaman məclislərimizin yaraşığı kimi gül vuran, xal vuran Aşıq Əli Kəlbəcərli olur. Və bu dəfə də əminəm ki, Aşıq Əlinin sazının mı, səsinin mi sehrinə düşməyə gələnlər var. Gözəl ifaları ilə Aşıq Əli Kəlbəcərli buyurur. Əlində qılıncın olsa da, nəndə səbrin olsun. Sözlərinə sərhət saxla, dinəndə səbrin olsun. Çək cilovun havalanar, atar səni uçuruma, tərəqqinin köhlənini minəndə səbrin olsun. Qoca dünya gör götürdü, taleyindən küsməsən. Dağlara bax, gah dumandı, gah tiskindi, gah da çən. Yana mərdin, yana aşəsin, yana adanın əlindən ocağına su səpilsə, sönəndə səbrin olsun. Vətən oğlu ibtidası oddu, sudu dünyanın. Əyl ana torpağı öp, sonu budu dünyanın. Alçalmaq da, ucalmaq da qanunudur dünyanın. Bəxtin quşu göydən yerə, yenəndə səbrin olsun. Allah o bəxtin quşu hər birinizin çiyninə xoşbəxtliyi ilə qonşusun inşallah. Və biz də bir dubeyti havası ilə sizlərin könlünü xoş edəyək. Yolun üstə gəlincə gözlərəm səni. Abələ şəbnəm mən
diyarsın, bizim diyarsın, bizim diyarsın. Şəbnəm mənəm, güldür üzüm, mehman mənəm diyar sizin, hazzalım sürünərəm dizin dizin yolunca, gözlərəm səni. Həsrət çəkərəm, dərd əkərəm, qəm biçərəm, dəryaya qan yaş tökərəm, dolunca gözlərəm səni, dolunca gözlərəm səni.
De görüm indi hardasan? Bu səsim uçunur sənə. Yetim yurt yeridir canım, nəfəsim uçunur sənə. Hardasan, indi hardasan? Yerdə, göydə yoxsan axı. Divanəyəm, dərd əhliyəm. Neydə, meydə yoxsan axı. Sən hardasan tapanmadım. Gəzdim bu dünyanı tamam. Yer üzündə, göy üzündə. Bəlkə sən varsan, mən yoxam. Bəlkə sən varsan, mən yoxam. De görüm, indi hardasan? Bu səsim uçunur sənə. Yetim yurt yeridir canım. Nəfəsim uçunur sənə. Nəfəsim uçunur sənə. Belə Urfan şeirlərin, Urfan könüllərin söz axarında dəyərli bir şairimizi söz mülkündən bir iki yarpaq şeir deməyə dəvət edirəm. Çağdaş Azərbaycan poeziyasında önəmli adı vurğulanan Nurafiz buyursun öz gözəl şeirləri ilə. Hər vaxtınız xeyir olsun. Çox sağ ol Çiçək xanım, mənim dəyərli dostum Məmməd Dəmirçoğlundan dedim. Mən də elə ilk şeiri, Məmmədin sevdiyi bir şeirimi demək istərdim həmən ruhda. Ahdı uçan durna da, neydə yoxam varıb git. Nə sazda, nə zurna da, neydə yoxam varıb git. Simem sınıq kimiyəm, dərdə qınıq qınaq kimiyəm. Yerdə qonaq kimiyəm, göydə yoxam varıb git. Battım yanaq mehində, ittim dodaq ehində. Bir yanağın şeyində, meydə yoxam varıb git. Orda durma tənk nəfəs, ömür gedir boş əbəs. Ay qapımı döyən kəs, öydə yoxam varıb git. Öydə yoxam varıb git. Zəng elədim bu gecə, susmağın da tanışdı. Xatirən lal dilində mənə nağıl danışdı. Yuxum südəmər uşaq, çətin susa kiriyə. Fikir məni aparıb dönəmmirəm geriyə. Güvəndiyim ürəkdə gördüm ki qalam dil. Dərdimə ata oldum, dərd mənim balam dil. Kişilik puldan dil, dumanla çənlə gəlir. Ot üstünə düşən şey ələnib qanla gəlir. Çıxma yoldan, yolaqdan, çıxar hər gün qahtdan. Bin bərəkət Allahdan, hərəkət candan gəlir. Hər gün gətirməz ki vaxt, yerə dit çök, göyə bax. Özünü sayma Allah, hər şey Qurandan gəlir. Görən saat neçədir? Eh, desələr nə fayda? Milyon ildir dəyişmir bu daş mizan, bu qayda. Qışdı, yazdı ya payız, heç nə gəlmir eynimə. Mən vaxtı vaxtla ölçürəm, mən sadı neynirəm. Sən kefimi soruşma, soruş dərdin necədir? Təzə dərd qoy qarşıma, deyim saat neçədir? Sağ olun. Bəli, təşəkkür edirik sözünüz üçün, şeirləriniz üçün. Dəyərli Nurafiz Hüseynov, sizə can sağlığı diləyindən. Hə, Aqil müəllim, buyursun. Bir körpü şeiri var, Məmməd Dəmirçoğlunun, Allah ona rəhmət eləsin. Səhər doğunca gecə can verir. Üfüqün qırmızı tül körpüsündə. Səhərə salamat çıxan ümidlər şeh olub süzülür gül körpüsündə. Könül gülşənimi dərib sözlərim, uçuq könüllərə sərib sözlərim, içimdə hürküşən qərib sözlərim, sorğu sualdadır dil körpüsündə. İlahi, körpüyə bax. İçimdə hürküşən qərib sözlərim, sorğu sualdadır dil körpüsündə. Tanrım xəlq eylədi dünyanı sirli,
Bir tərəfi bəllidir, bir tərəfi sirli. Aşkarı müəmma, pünhanı sirli. Yorğun dərvişəm qul körpüsündə. Dindi arzularım qara saz kimi, uçdu durnalarla xoş avaz kimi. Yeridim, yıxılmadım kəndirbaz kimi. Yaşayıram ömrümü qul körpüsündə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən bilirəm ki, Aqil müəllim kimi söz xiridarının ruhu hər zaman mükəmməl şeirlərə köklənir. Əgər Dəmirçioğlundan söz düşdüsə, onda bu axarla mən davam edim. Ta Adəmdən özüməcən dünyanın hər fəslini, hər anını yaşadım. Can içində Məhəmmədin, İsa'nın İncilini, Quranını yaşadım. Simurq verən lələkləri odladım, o dünyadan bu dünyaya adladım. Qarğın eydə fələkləri odladım, qara sazda, qara sazda ürfanını yaşadım. Şair oldum bir ahımın eşqinə, könül verdim ilahimin eşqinə, Xəlilullah İbrahimin eşqinə, İsmailin qurbanını yaşadım. Səs olub üfürdüm İsrafil surun, səsimin sirrini xəlvətdən sorun, soyulub doğranan həllaç mənsurun, can evinin viranını yaşadım. Nişan aldı, ofçu vurdu, ölmədim. Zaman zülmət, içim nurdu, ölmədim. Hər anımda ölüm durdu, ölmədim. Dözə-dözə bu fanini yaşadım. Ta Adəmdən özüməcən dünyanın hər fəslini, hər anını yaşadım. Can içində Məhəmmədin, İsa'nın İncilini, Quranını yaşadım. İncilini, Quranını yaşadım. Yaşadığımız bu ana, bu məqama bir sazımızla salam olsun. Rəfiqə xanım Göyçəli olsun. Axşamınız xeyir olsun. Çox sağ olun Çey xanım, bu gözəl dəyərli verilişinizə mən də dəvət elədiyiniz üçün və qonaqlarımızı salamlayıram. Xoş istirahətlər arzu edirəm.